Şəkil çəkmək istəyirəm. Gözəl həyat, rəngli həyat şəklini. Hər bir qəlbdə ışıq saçır, yalan ondan uzaq qaçır. Sual çıxır ortaya. Görən buna necə, hardan başlayım? İlk növbədə pozan alan mən gərək. Əvvəl silib hər şeyi, ağ vərəqdən başlayam. Sonra pambıq alan mən gərək. Qulağımı pambıq ilə bağlayam. O belədir, bu belədir, sən beləsən deyənləri eşitməyəm mən gərək. Daha sonra ikiyüzlü, yalan dolu ətrafa, gözü bağlı, yatmış kimi baxaraq, heç nəyi mən görmədən rəsmi canlandıram mən gərək. Bir də danışmayan mən gərək. Ağzı bağlı, lallığıma salaraq, boyaları götürüb, bir-bir çəkən mən gərək. Belə çıxır, barmaqlara ehtiyacda qalmayır. Şəkil özü addım-addım alınır. Yaratmışdır gözəl rəsmi yaradan, insanoğlu bircə qalır görməyə. Bircə qalır görməyə.